Mirnayib Həsənoğlu 1-ci Qarabağ müharibəsində cəbhəyə həvəskar fotoqraf kimi yollanıb. Deyir, həmin dövrdə müstəqil fotoreportyorlar cəbhə bölgəsinə asanlıqla gedə bilməz və bir çox problemlərlə qarşılaşardılar. Əhməd Muxtar isə 2-ci Qarabağ müharibəsi başlandığı gündən cəbhəyanı kəndlərdə çəkilişlər aparıb. Yenə bir şey idi ki, siz gelib çəkəndə mən demirəm ki, mən o vaxt orada böyük bir jurnalist fotosu çəkmişim. Yox, sadəcə o dövrün bir fotosunu çəkib bugünkü dövrə ötürmüşüm. Aynı 27 saatdan ayıq bazar günü. Getdi yardıma, artıq gruppa götür, səs götürüb orada, müharibə getirəm öyle başlayıb. Nə bilim, nesə harası düşür, dağlanan ev var, gedib onu çəkilib gəlirik. Amma bir şey deyim, 3-4 gün sonra oldu ki, bir ora xarici jurnalistlər gəldi, fotoqraflar gəldi. Biz bunları görəndə sanki bir şey hiss elədik özümüzü. Bir təminatsız hiss elədik ki, anladık ki, belə müharibə çəkməzdən əslində. O dövr üçün problemlər çox idi, texniki tərəfdən götürək. Texnika o səviyyədə deyildi. İkincisi, biz lentlə çəkirdik, lentin daimi bir limiti var idi. Müəyyən maddi sıxıntılarımız var idi ki, bu maddi sıxıntılardan da biz keçə bilmirdik ki, məsəl üçün, biz ora 100 plyonka apara bilmirdik, apardıq 10 katuşka plyonka. Bu da belə götürəndə, indiki sistemlə götürəndə, əgər 360 kadr sən gedirsən, 4 gün bir yerdə ezamiyyətdə olursan və 360 kadr çəkirsən. 10 ildir müharibə mövzusunda fotosesiya və sənədli filmlər çəkən Əhməd Muxtar Azərbaycanda hərbi fotoreportyorların yetişdirilməsinə ayrıca diqqət verilməsinin vacibliyini vurguluyor. Təbii ki, o nəzər qədər və sənin bilgilərimiz kifayət qədər var. Nəyə göstərmək olar, nəyə göstərmək olmaz. Bunu həm jurnalistik olaraq, jurnalistik olaraq təhsilimdə keçmişəm. Amma şəxsi təhlükəsi deyim üçün, o şeyləri çox da, belə deyim, bu sırf real müharibə şəraitində necə davranmaq lazım, çox da bilgimiz yox. Yəni, düşünən bununla bağlı çox vacib kurslara ehtiyacımız var. Əslində götürəndə bilirsən, bu gördüyümüz buradakı kadrlar müharibənin əsl siması budur. Müharibənin o romantikasını deyək, o deyilir. Hamısı mazut, barıt qoxusu, şəraitsizlik. Görürsünüz, o dövrün müharibəsinin yüzü bu olub. 1996-cı ildən Associated Press-də çalışan Burhan Özbilici Rusiyalı səfirin Türkiyədə qətlini çəkdiyi fotoyla 2017-ci ildə dünyada ilin fotoqrafı seçilib. 1-ci Qarabağ müharibəsində Şuşa və Kərkicahanda da çəkilişləri olub. 2 dəfə Londonda British Royal Marine Commandos rəhbərliyinin təşkil etdiyi hərbi jurnalistika kurslarına qatılıb. Deyir ki, dünyanın qabaqcıl media orqanlarında savaş bölgələrinə yollanmazdan öncə mütləq hazırlık kurslarından keçməlisiniz. Savaş tabii ki, savaş bölgesi cephe çok zor bir haber çeşididir. Yani duygularına kapılmamak lazım. İdeoloji olmamalı. Ben mesela Dağlık Karabağ'da olduğumda, Şuşa'da, Kerkicihan'da benim yanımda bizim insanlarımız şehit düştü. Ben ağladım tabii. Yani çünkü onlar benimle aynı dili konuşuyorlardı. Aynı milletin çocuklarıydı. Ben orada ama bunu işime yansıtmadım. Bir de savaş bölgesindeki şekiller veya televizyon görüntüleri, onların da kuralları var. Yani ölen bir insana bile saygı göstermek lazım. Yani çok kötü parçalanmış bir vücut veya çok kötü bir yaralıyı vermek doğru değildir, düz değildir. Hər il dünyanın müxtəlif yerlərində gedən müharibələrdə jurnalist ölümlərinə şahid oluruq. Çox yox, elə 1990-cı ildən bəri dünyada 2658 jurnalist öldürülüb. Onlardan 42-si bu il qətlə yetirilib. Ən çox jurnalistlərin öldüyü il 2006-cı ildə Suriya və İraqdakı döyüşlərin şiddətləndiyi zaman olub. 155 nəfər jurnalist həyatını itirib.